Oğuzun kəndlərində yağan leysan və dolu təsərrüfata ciddi ziyan vurub. Saat 17 radələrindən başlayaraq 1 saat ərzində Oğuz rayon ərazisində qeyri-sabit hava şəraiti hökm sürüb. Rayon mərkəzinə və Dağatəyi kəndlərə leysan yağıb. Rayonun baş Daşağıl və Xalxal Dağatəyi yaşayış məntəqələrinə leysanla bərabər güclü dolu düşüb. Müxtəlif fasilələrlə yağan leysan və təxminən 10 dəqiqə müddətinə düşən dolu söz gedən kəndlərdə təsərrüfatı, məhsul altında olan sahələrə, bostanlara və meyvə ağaclarına zərər vurub. Kənd daxili yollarda qısa müddətdə sel keçib, bəzi yollar yararsız hala düşüb. Xalxal kənd orta məktəbinə gedən yolda çayın üstündəki piyada körpüsündə qəzalı vəziyyət meydanə gəlib. Bu boyda dolu yağırdı. Bu çayın suyu gözü körpünü qəzalı vəziyyətə qoydu. Bu çay həmişə belə daşır. Suyu çox gəlir. Ona görə bu çayın üstündə körpü qoyulursa, bəndsiz körpülər var, belə körpülər yaramır. Məktəbimizə gedən bir dənə ayaq körpüsü buydu, maşın keçməyə yerimiz yoxdur. Bu körpünün də vəziyyətini Allah təala bugündən belə bugünə qoydu. Bütün cəmaatın əşərəti hamısını məhv elədi. Nə əkilmişdi, meyvə ağaclarını, qozundan tutmuş almasına kimi bütün var verən meyvə ağaclarını hamısını ləğv elədi. Bilmir oldu, dolu da keç, yəni bəlkə son 50 ildə bu, belə bir dolu olmayıb. Amma bizdən yaşlılar da bilər, bizim də yaşımızı gördüyümüzə görə belə bir vəziyyət olmamış heç var. Hazırda rayonun müvafiq qurumları leysan və dolu nəticəsində yaranan fəsadların aradan qaldırılması istiqamətində işlər aparır.